İran İslam Respublikasının Xoy şəhərində böyüklər arasında boks turneri baş tutub. Yarışda Azərbaycan komandaları ilə yanaşı, Türkiyə və İranın ayrı-ayrı bölgələrindən boksçular ringdə qələbə uğrunda mübarizəyə qatıldı. Turnirdə Nizami Yurdunun Təhsil Respublika İdman Mərkəzinin, Gəncə filialının boks bölməsinin və məşqçi müəllim Şahbaz Məmmədovun və Vidadi Tağıyevin yetirmələri Hüseyn Qasımovla Aslan Mehdiyev təmsil edirdi. 64 kg çəki dərəcəsində təmsil olunan Aslan Mehdiyev keçirdikləri gərgin döyüşlərin təəssüratlarını TTV-yə danışdı. 64 kg çəki dərəcəsində vuruşdum, 3 döyüş keçirdim. Birinci döyüş Fars idmançısıydı, İranlı. Onu təmiz qələbə ilə unutdum. Ondan sonraki yenə İran idmançısıydı, onu da unutdum. Final döyüşü Xoy idmançısına düşmüşdüm. Onunla döyüş biraz çətin alındı, məğlub oldum. Bir çəkimi qaldırmışdım 64 kg-a, onun üçün mənim üçün çətin oldu. Gümüş medalın sahibi Aslan Mehdiyevin dediklərinə görə qarşıda boksçunu bir neçə beynəlxalq turnir gözləyir. Qarşıda Türkiyədə beynəlxalq turnir olmalıdır, bir də Ukraynada. Onlara ciddi hazırlaşıram. İnşallah ümidim var ki, o yarışlarda çempion olum. Qeyd edək ki, 60-a yaxın boksçunun qatıldığı beynəlxalq turnirdə Gəncənin Təhsil İdman Mərkəzinin boksçusu Hüseyn Qasımov 81 kg çəki dərəcəsində ölkəmizə qızıl medalla döndü. Vüqar Qarayev, Elçin Süleymanov, Emin Quliyev, TTV Gəncə.